Yaşad Fondu tərəfindən şəhidlərimizin ailə üzvlərinin ehtiyaclarının ödənilməsi ilə bağlı işlər davam etdirilir. Fond tərəfindən 14 və 15 yanvar tarixlərində 54 şəhid ailəsi üzvünün tibbi müayinədən keçirilməsi təmin edilib. Onların bəzilərinə müalicə, digərlərinə isə müəyyən müddətlik müalicə prosesindən sonra əməliyyat təyin edilib. Yaşad Fondu tərəfindən şəhid ailələrinə keçirilən görüşlər zamanı həmin ailələrin özləri tərəfindən birinci dərəcə kimi qiymətləndirilən tibb istiqamətində artıq fəaliyyətə başlanılmışdır. Artıq bir neçə şəhid ailəsinin üzvü əməliyyatlara cəlb olunub, əməliyyat olunub, şəhid ailəsinin övladları, şəhidin atası, anası əməliyyat olunub. Artıq bu günlərdə şəhid ailəsinin üzvləri ümumi müayinələrə cəlb olunub, müayinənin nəticəsindən asılı olaraq onların müayinəsinin stasionar və ambulator şəraitdə davam etdirilməsi üçün həkimlərimizin qərarına əsasən proses davam etdiriləcək və bu ailələrin bütün müalicə prosesi tərəfimizdən diqqət mərkəzində saxlanılacaq. Qeyd edək ki, Yaşad Fondu Azərbaycan Respublikasının ərazi bütövlüyünün müdafiəsi ilə əlaqədar yaralananların və şəhid ailələrinin təminatına dəstək üçün yaradılıb. Fondun əsası Prezidentin 8 dekabr 2020-ci il tarixli fərmanı ilə qoyulub. Fonda keçirilən vəsaitin son məbləği isə 26 milyon 593 min 330 manatdır.